hadisə xəbəri zamanı dəyişdirilib və vəkilimizin də bu vaxtda vaxtı yoxdur. Bəli. Ümumiyyətlə, nə baş verir? Məhkəmənin keçən dəfə müsahibəmdə də mən qeyd eləmişdim. Bugün səhər saatlarına təyin olunmuşdu. Amma məhkəmənin köməkçisi Vəli Lətifov ilə axşam saatlarında mənə zəng eləyərək bildirdi ki, məhkəmə günün ikinci yarısına keçirilir. Saat dəyişdirilmiş oldu. Həmin saatda mənim vəkilim Bəhruz Bayramov prosesdə başqa prosesi olduğuna görə gəlib iştirak eləyə bilmədi. Və mənim vəkilim olmadığından mən məhkəmənin bu günləri vəkilsiz, yəni hüquqlarımı müdafiə eləyən şəxs olmadan məhkəmə prosesində istəmədim məhkəmə keçirilsin. Mənim özüm məhkəmənin tarixinin dəyişdirilməsini, yəni vəkilimin gələ bildiyi bir tarix istədim. Məhkəmənin vaxtı 25 oktyabr saat 14:00-a təyin olundu yenidən. Siz necə düşünürsünüz? Bakı, sizin keçən səfər məhkəmə prosesinizdə yəni bir növ oğurlanmış kimi oldunuz. İndi vaxtı sizin xəbəriniz olmadan dəyişdirilir və qeyri-müəyyən proseslər baş verir. Sizə arxası nədə yanar? Görünməyən oğru Bəydən xandan doğru. Yəni kimsəyə nəsə demək olmaz ki, nəyə görə dəyişdirilibdir. Bu günləri məhkəmənin amma sahadının dəyişdirilməsi məni hüquqlarımı müdafiə eləyən şəxsin gələ bilməməsi nəticəsində tam müdafiəsiz bir vəziyyətə gətirib çıxartdı. O nədənlə mən indi məhkəmənin keçirilməsində etirazımı bildirdim ki, məhkəmə mənim vəkilimin iştirakı ilə keçirilsin. Mənim vəkilim yəqin başqa bir şey deyə bilmir də. Deyirlər bunu deyəsən, onu deyir. Amma mən yenə də hüquq müstəvisində öz mübarizəmi aparmağa davam edirəm ki, bu Azərbaycanın yeganə bir formasıdır ki, əlimizdən başqa bir nədən, hansısa forma yoxdur. Ancaq məhkəmənin qoyduğu qərarlardan biz hər hansısa bir problem yaşamamışıqsa indiyənə qədər, hər hansısa bir hüquqi müstəvidə qanun pozuntumuz olmayıbsa, icra şöbəsi rəyində bunu qeyd eləməlidir. Çünki əgər qayda pozmuşamsa, niyə mən buradayım? Qayda pozmamışamsa, nə var? Onunla bağlı rəy veriləcəkdir. Və bu rəy verildikdən sonra məhkəmə yəqin ki, ədalətli qərar verməyə məcbur olar. Vermədiyi təqdirdə hər hansısa bir yüksək orqanlara mı deyib, beynəlxalq təşkilatlara mı deyib, beynəlxalq konferanslar keçirəcəksiniz mi? Heç şübhəsiz ki, mən mətbuat nümayəndələrini dəvət edəcəyəm və bununla bağlı mətbuatda olanların böyük əksəriyyəti bizim dostlarımızdır, sizlərsiniz və mən yenidən həm mətbuat konferansı keçirəcəyəm, həm özüm açıqlamalar verəcəyəm, həm müsahibələr verəcəyəm və bütün bunların hamısında öz hüquq müstəvisində olan mübarizəmə davam edəcəm. Hətta bizə daxil olan məlumata görə sizin bir ev probleminizə yarar. Qarşı ilə bu barədə də daxil məlumat verərdiniz. Hə, yaralı yerə toxunursa. Bəli. Ev problemi var, bəli. 9 il kreditini ödəmiş olduğumuz bir mənzil mən həbs olunduqdan sonra məhkəmə qərarı ilə mənim əlimdən alınıb. Adamı tutub, sonra krediti ödəməməkdə günahlandırırlar ki, təqsirləndirirlər ki, sən kredit ödəməyibsən, ona görə də məhkəmə qərarı ilə evi boşaldığı təhvil verilməsi buyurur. Bu qədər sizə baskılar olduğu müddətdə siz hələ də ədalətli qərar gözlərsiniz? Mən bütün bunların hamısından bağlı yaxın günlərdə çox ətraflı və geniş məlumat verirəm ictimaiyyətə. Media nümayəndələri vasitəsilə, sizlərin vasitəsilə mən çox geniş informasiya verirəm. Çünkü bir belə təsadüflərin üst-üstə düşməsi, ölkədən çıxışa qadağa qoyulması. Azərbaycan Respublikasının vətəndaşlığından ki, mən çıxardılmamışam, mənə ümumi vətəndaş pasportunun verilməsində problem var. Mən müraciət elədim və mənə vaxtı bitmiş pasportum təzələnmədi. Bununla bağlı açıqlamamı vermişəm. Məhkəmə proseslərində üzləşdiyim ədalətsizliyin indi də davam eləməsinlə yana. Hər biri ilə bağlı bənd-bənd açıqlamalarım olacaqdır. Əziz bəy, kanalınızın son dönəmlərdə, son bir ay dövründə olan baskılarda, təzyiqlərdir, özləriniz idarələrə çağırır, əməkdaşlarınız naziklərə çağırır. Növb, Kanal 13-ə qarşı olan bu aqressiya. Kanal 13 hər zaman sözün üzünü deyibdir. Cəmiyyətin aynası olub və olan informasiyaları necə var o formada çatdırıbdır. Yəni, kimsə deyə bilməz ki, Kanal 13 və yaxud Əziz Orucov manipulyasiya ilə məşğul olubdur. Çünki olan bir şeyi göstərməklə, deməklə, bunu mən demirəm, bunu cəmiyyətdə Kanal 13-ə abunə olan insanlar bizim auditoriyamız deyir ki, artıq bu auditoriya inamı var ki, gəlib Kanal 13-ün videolarını izləyirlər, Kanal 13-ün videolarına şərhlərini yazırlar, öz münasibətlərini bildirirlər, paylaşırlar və bütün bunların hamısı azad sözə qarşı
indiyə nə qədər aparılmış olan müxtəlif insanlar tərəfindən olan baskılardırlar ki, davam edirlər. Və bu baskıların heç şübhəsiz ki, olması gözlənləndi, yəqin ki, yenə də davam edəcəkdir. Amma biz mübarizəmizdən çəkilməyəcəyik. Bir tərəfdən jurnalistlərə evlər paylanılır hökumət tərəfindən və digər tərəfdən bir jurnalistin ailəsi evsiz buraxılır. Yəni, bunu necə dəyərləndirirsiniz bir jurnalist olaraq? Baxın, buna ümumi gəlin bir mənzərədən, ümumi bir prizmadan biz nəzər yetirək. Prezidentimiz tərəfindən jurnalistlərə mənzillər paylanılır, təmənnasız olaraq. Onların yaşayış təviyyəsinin yaxşılaşdırılması üçün. Və digər tərəfdən başqa bir jurnalistin kreditlə pulunu ödədiyi bir mənzili onun əlindən alınmağa çalışılır. Yəni, burada mənim gördüyüm odur ki, ən azından prezidentin ölkədə yürütdüyü siyasətə qarşı gedirlər. Ən güngül formada belə ifadə eləyərdim. Təşəkkür edirəm. Çox sağ olun.